İzləyicilərimiz, xoş gördük sizləri. 186 nömrə marşrut xəttinin yolunda Məşdağada tam yolun kənarında 4 sotun içində belə bir şəxsi böyük bir həyət evimiz çıxıb satışa. Bir zal, iki böyük otaq deyək, bir mətbəx və sanuzeldən ibarətdir. Sənəd köhnə icra, qiymət 53 min manat. İnşallah evin yan tərəfini də göstərək sizlərə. Fikir verin. Evin qabağı naves olduğuna görə tam paket formasında da ola bilər, biraz az bölsənsin. Giriş hissəsini göstərək. Tam yolun kənarıdır. Və evin qabağında plaşatkası var, kanallar tam qaydasındadır. Və giriş hissəsini göstərək. Burada böyük bir plaşatkası var. Bana təqdim eləyək sizlərə. Fikir verin. Və giriş hissəsini göstərir. Giriş hissəsini fikir verin. Həyəti balacadır, böyük məlum olmur. Keçək evin içərisini göstərək. Bu koridordur. Və koridordan zaldır. Zal hissəsini göstərək. Yəni, bax, belə bir zalı var, böyük bir. Sadəcə təmirə yüngül ehtiyac var da. Böyük bir zalı var, fikir verin. Bir keçək o bir otağı da göstərək sizə. Burada da bax, belə bir otağı var, böyük otaqdır. Və burada da otaq var. Sadəcə olaraq da heç kəsi narahat eləmək istəmir deyənə. Əziz izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağ 186 nömrə marşrut xəttinin yolunda 4 sotun içində bir zal, iki böyük yataq otağı, sanuzel və mətbəx. Qiymət 53 min manat. Səhifəmizi izlədiniz. Məşdağ Əməkdaşlar rəhbərliyi hissədərin. Təşəkkür.